Dünən Amerika Birleşmiş Ştatlarının M142 HIMARS reaktiv yayılım ateş sistemleri Ukraynaya çatdırılıb. Kanal 13 haber verir ki, bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Qeyd edək ki, M142 HIMARS özü yeriyen artilleriya raket sistemidir ki, Amerika Birleşmiş Ştatları ordusu tərəfindən istifadə edilir. Standart MTV tipli orta sinif yük maşınında istifadə olunan çoxlu raket atma bacarığı var. Hər bir buraxılış qurğusu 3 nəfərdən ibarət ekipaj tərəfindən idarə olunur və 6 227 mm'lik M270 raketi ilə maksimum təxminən 165 km mənzili vura bilir. Döyüş meydanında özünü sübut etmiş bir sistem olan HIMARS indiyə qədər 500-dən çox sayda istehsal edilib.